Salam, hörmətli caz sevərlər. Lider TV-də biz Bakı Caz Festivalının növbəti günündəyik və bugün daha bir maraqlı konsert baş tutmalıdır. Bu dəfə bizim həmyerlimiz Emil Əfrasiyevin Filarmoniyada gözlənilən maraqlı bir konsertə baş tutmalıdır və bu konsertdə o tək deyil, həmkarları ilə belə Amerikadan olan bir neçə maraqlı cazmen ilə birgə onun xüsusi bir proqramı olacaq və bu dəfə o Bakıda caz sevərləri, paytaxtımızın sakinlərini və bütün onun prestijkarlarını sevindirməyə çalışacaq. Biz də böyük həyəcanla və hərarətlə Filarmoniyada həmin sözü gedən konsertin izləyicisi olacağıq. Emil Əfrasiyev haqqında danışarkən onun həm klassik akademik musiqi təhsili və eyni zamanda caz musiqi təhsili ilə bağlı müəyyən məqamları qeyd etməyə dəyər. Bakı Musiqi Akademiyasının vaxtilə klassik akademik üslubda olan piyanoşu kimi bitirib və ardınca onun cazı olan marağı öz-özünü deməyə başlayıb. Məsələ bundadır ki, Emil Əfrasiyevin dəstik xəttinə fikir verəndə, onun ifa manyarasına fikir verəndə hiss olunur ki, o caza məhz Vaqif Mustafazadənin təsiri altına düşərəkdən başlayıb. Çünki caz muğam elementləri, klassik musiqinin elementləri, frazaları və bugün də o Berklee Musiqi Kollecində Amerikada aldığı təhsildə ənənəvi cazı və müasir cazın elementlərini bir növ sintez edərək bütövlükdə maraqlı kompozisiyalarda öz frazalarında və sololarında bu eksklüzivliyi və spesifikliyi çatdırmağa çalışır. Nəhayət, yenə bu il biz Caz Festival bayramı keçirdik. Çox maraqlı festivaldır, maraqlı ulduzlar, gözəl musiqiçilər, istər yerli, istər xaricilər, onların arasında Diana Kral, onların arasında Charles Lloyd, bizim musiqiçilər, Cəmil Əmirov, bugün Emil Əfrasiyev. Həqiqətən, deyərdim, maraqlı festivaldır. Arzu edirəm ki, yəni bu axırıncı olsun. Yəni, axırıncı yox, axırıncı olsun, yəni daimi olsun. Gələn biz bu festivalı yenə görək. Emil haqqında danışarkən həqiqətən də bir məqamı demək istəyirəm. Onun dəstik xəttində sözsüz ki, Vaqif Mustafazadənin təsiri hiss olmaqla yanaşır. Mənə hər zaman maraqlı ki, Emil caz standartları necə ifa edir? Hal-hazırda o, Amerikada ənənəvi cazı və ümumiyyətlə cazın müxtəlif istiqamətləri ilə tanış olmaq üçün, onu mənimsəyib öyrənmək üçün Berklee Musiqi Kollecində təhsil alır. Az əvvəl, bir neçə konsertlərdən əvvəl mən onun ifasında çox sevdiyim bir caz standartı dinlədim. Söhbət italiyalı musiqiçi Bruno Martini'nin bəstələdiyi Estate caz standartından gedir. Estate caz standartını ilk dəfə João Gilberto bəstələyib ifa edib Bossanova ritmləri ilə və bu ən yadda qalan versiyalardan birinə çevrilirdi. Məsələn, instrumental versiyada Michel Petrucciani'nin, vokal versiyada isə bir çoxlarını ilə João Gilberto'nu götürək və yaxud Kurt Elling'in ifasında çox parlaq alınıb. Instrumental versiyaların və Emil Əfrasiyev yanaşmasının da xüsusi bir maraqlı versiyası var. Təklif edirəm, ona da qulaq asasınız. Bir sözən, hətta bilirəm ki, Montreux festivalına çalışarkən orada xüsusi proqram var idi və bu müsabiqə çərçivəsində müəyyən caz standartları o ifa eləməli idi. Orada həmin demək proqramda olan caz standartlar arasında çox qəliz bir caz standart var idi. Onun öhdəsindən gəlmək çox çətin məsələdir. Çünki modal cazın Bill Evans ruhunun bir nümunəsidir. Söhbət Blue in Green kompozisiyasından gedir ki, Emil də onu özünə məxsus şəkildə ifa etmişdi. Thank you.
Ümumiyyətlə, Emilin hər bir çıxışı bayramdır və çox həm də mürəkkəb, həm də maraqlı bir bayramdır. Onunla bir səhnəni bölüşmək, mən bunu dəfələrlə demişəm, əlbəttə, özü də bir böyük bir məsuliyyətdir və çətinliklə başa gəlir. Çünki onun bütün musiqilərində həm duyğu, həm mürəkkəblik, yəni improvizə tərəfdən, tematikada özü də dolğun, yəni çox professionallıq tələb edir, əlbəttə. Və onu söyləyə bilərəm ki, mənim üçün böyük xoşbəxtlikdir ki, Azərbaycanın belə gözəl bir musiqiçisi var. Yəni, gözəl musiqiçilərindən biri ilə mən bugün səhnəni bölüşdüm. Yəni, bilirsiniz ki, gözəl ifaçılarımız var, amma mən Emili doğrudan da çox istəyirəm, həm bir dostum kimi çox istəyirəm və həm də bizim milli musiqimizlə, caz musiqimizin bir vəhdədini təşkil edən, onu parlaq inkişaf elətdirən yəni, və eyni zamanda da ölkəmizi hüdudlarından kənarda gözəl, yüksək səviyyədə təmsil edən bir musiqiçimiz var, Emil Əfrasiyev. Və onu təbrik edirəm, sizi təbrik edirəm, bütün Azərbaycan xalqını təbrik edirəm belə gözəl çıxışla və Emilin ailəsini, onun mamasını, yəni onu ürəkdən istəyən bütün dostlarını, ailəsini təbrik edirəm. Təşəkkür edirəm. Təəssüratlar, yəni demək ki, çox qəribədir, yəni gözlənilməzdir. Mən düşünürdüm ki, haradasa başqa bir şəkildə görürdüm, yəni hətta özümü, yəni başqa bir səpkidə, başqa bir formada proqramın təqdim olunması və insanların doğrudan da bu proqramı nə səviyyədə qəbul olunması. Yəni ki, çox narahat idim sözün düzü, çünki bu əsərlər yeni bir əsərlərdir, yəni mən heç nə təkrar etmək istəmədim, istəmədiyimə görə, yəni mən yeni əsərlər yazırdım, il ərzində bu iş gedirdi və mən yəni sevindim ki, yəni belə bir proqramı, yəni mən bilirəm bizim millət, yəni bizim Azərbaycan xalqı çox talantlı bir xalqdır və yenə də mən bunu özümə, yəni yenə də təsdiq elədim. Yəni bildim ki, bu insanlar hər bir musiqini qəbul eləyir və təbii ki, Azərbaycan milli musiqimizin caz musiqisi ilə mix olmaq ilə yəni bu musiqi hər dəfə, hər zaman yaşayacaq və biz çalışacağıq Vaqif Mustafazadənin yolunu davam eləyək. O bizim borcumuzdur, bir vətəndaş borcumuzdur və bir Azərbaycanın yəni üzünü mədəniyyət tərəfindən göstərməsidir. Emil Əfrasiyev 33 yaşı var, hələ gəncdir, hələ hər şey irəlidədir. Onun irəlidəki illərdə çox maraqlı konsert proqramları ilə və rəngarəng proqramla yadda qalacağını mən əminəm, ona uğurlar arzu etmək istəyirəm. Bugün də yadda qalan konsert baş tutmalıdır və bugün bura toplaşan tamaşaçılar həqiqətən də ondan parlaq bir ifa gözləyirlər. Fürsətdən istifadə edərək demək istəyirəm ki, Lizer TV-də bizim caz gündəliyimizdən əlavə onun həm oradakı, Amerikadakı təhsili, eyni zamanda cazla bağlı söhbətlərini
həftənin birinci günü saat 1-dən 3-ə kimi Radio Linzirdə siz dinləyə bilərsiniz. Mən Tofiq Həsənsoyunun qonağı olacaq və biz onunla bütün bu caz abuhavanı, bu caz atmosferi və eyni zamanda bugünkü konsertin təəssüratlarını sizinlə bölüşəcəyik. Odur ki, Linzir TV və Radio Linzirə yaxın olan Linzir TV-də hər gün caz günlərini 20:45-dən 21:00-a qədər və eyni zamanda Radio Linzirdə saat 11-dən 15-ə qədər dinləyə bilərsiniz. Caza, Bakı Caz Festivalına daha da yaxın olaq.